Yol qəzası minə yaxın sakini qazsız qoyub. Hadisə Mingəçevir şəhərində baş verib. Minik avtomobil 2 küçənin kəsişməsində Azərqaz İstehsalat Birliyinə məxsus diametri 76 mm olan qaz xəttini zədələyib. Qəza nəticəsində minə yaxın abunentin qaz təminatının dayandırılmasına zərurət yaranıb. Hal-hazırda Birliyin Tərtər Regional Qaz İstismar İdarəsinin əməkdaşları hadisə yerindədir və fəsadların aradan qaldırılması işlərinə başlanılıb. Mən Cəfərov İlqar Maqsudoğlu Tərtər Regional Qaz İstismar İdarəsinin Mingəçevir xidmət sahəsi üzrə təmir bərpa xidmətinin rəisiyəm. Deməli, səhər-səhər bizə məlumat daxil olub 9:40 radələrində Ərəş küçəsinin Əzizbəyov küçəsinin kəsişməsində iki nəqliyyat vasitəsinin Kia markalı nəqliyyat vasitəsi ilə Mercedes markalı avtomobilin toqquşması nəticəsində hadisə nəticəsində sol tərəfdə Ərəş küçəsinin sol tərəfdə yerləşən 76 mm-lik qaz xəttini həmin nəqliyyat vasitələrindən biri qıraraq yarası vəziyyət salmışdı. Hadisə nəticəsində 1000 abonentin qaz təminatı dayandırılmışdı. Təmir işləri gedir. Son 40 dəqiqə ərzində təmir işləri başa çatır. Əhalinin qaz təminatı bərpa olunacaq. Bu gün.